Biz növbəti sujetimizə keçdik alırıq. Bu isə deməli Qasımın hazırladığı su ehtiyatları sujetidir. Gəlin birlikdə baxaq. Planetimizin 1/3 hissəsinin su ilə əhatə olunmasına baxmayaraq, son illər iqlim dəyişikliyi və həddindən artıq çirklənmə səbəbiylə şirin su mənbələrinin azalması müşahidə edilir. Dünyada mövcud olan su ehtiyatlarının cəmi 3%-i içmək üçün yararlıdır. Ölkəmizdə şirin suya olan tələbatın 67%-i transsərhəd çayları hesabına ödənilir. Birləşmiş Millətlər Təşkilatının araşdırmalarına görə, yaxın gələcəkdə Azərbaycanda içməli su ehtiyatları azalacaq. Təhlillər onu göstərir ki, doğrudan da 1961-1990-cı ilin norması ilə müqayisədə son 30 ildə çayların illik axımında, yəni suluğunda azalma müşahidə olunur. Bu həm qonşu ölkələrdən bizim ərazimizə daxil olan tranzit çaylardır, Kürdü, Arazdır, Qanıq, Qabırlı çayı və Samır çayıdır. Eyni zamanda Respublikanın daxilində formalaşan çaylardadır ki, bu çaylarda azalma özünü göstərir. Qeyd edilən səbəblərlə yanaşı əhali sayının çoxalması, temperaturun artması və yağıntının azalması da içməli su qaynaqlarının tükənməsinə yol açır. Artıq bir neçə ildir ki, Qanıq, Samur, Kür və Araz kimi əsas su mənbələrinin səviyyəsində kəskin azalma müşahidə edilir. İqlim ssenarilərindən asılı olaraq demək olar ki, çaylarda suluğun azalması gözlənləndi. Bunu sudan səmərəli istifadə üçün bir siqnal hesab etmək olar. Təkcə Samur çayında sululuq ötən ilin eyni dövrünə müqayisədə 2 dəfədən çox aşağıdır. Taxtakörpü su anbarının ehtiyatları isə ötən ilin bu dövründə təxminən 180 milyon kubmetr, 2023-cü ilin fevral ayının əvvəllərində isə 50 milyon kubmetr civarında, yəni 3,5 dəfəyə yaxın təxminən azalma var və bu qarşıdakı yaylarında da müəyyən sıxıntılar yarada bilər. Ona görə su komissiyasının 30-cu iclasında bu məsələ geniş müzakirə olunub və Azərbaycan Su Əmlər Cəmiyyəti tapşırıq verilib ki, mənbələrdən götürülən suyun həcmi azaldılsın. Artıq yeni tənzimləmə qrafikləri tərtib edilib. Ötən həftənin sonlarından başlayaraq Abşeron yarımadasında bu istiqamətdə işlərə başlanılıb. Məqsəd sudan qanunsuz istifadənin qarşısını almaqdır. Su ehtiyatlarının tükənməsinin səbəblərindən biri də bölgülərin düzgün aparılmamasıdır. Bakı tərəfi kənd və qəsəbələrin böyük əksəriyyətində insanlar əsasən fərdi şəbəkələrindən tikinti normalarına cavab verməyən və onların özləri tərəfindən fərdi qayda yaradılmış şəbəkələrdən istifadə edilir və bu şəbəkələrdə həm suyun tənzimlənməsində problem var, həm su itkiləri çoxdur, həm qeyri-qanuni istifadə halları çoxdur. Ona görə qərar alınıb ki, həmin ərazilərdə suyun verilişi qrafikləri azaldılsın. Yeni qrafiklərin təşkilində əsas məqsəd yayda daha böyük problemlərin qarşısının alınması və anbarlara ehtiyat suyun toplanmasıdır. Su həyat mənbəyidir. Buna görə də ekspertlər sudan qənaətlə istifadə etməyi tövsiyə edirlər.